Sözündən vətən yaradan şair Bəxtiyar Vahabzadə deyib ki, torpağım üstünə kölgələr salan, mənim varlığımın cilası bayraq. Zəfərdən doğulmuş, Göytürkdən qalan, qurtbaşlı bayrağın balası bayraq. Üç rəngli bayrağın kölgəsində mən Qaraca torpağı vətən bilmişəm. Zəfər güllərini dövrü qədimdən bayraq işığında bitən görmüşəm. Bayraq mənliyimdir, bayraq kimliyim, bayraq öz yurduma, öz hakimliyim. Harda əcdadımın ayaq izi var, bu zəfər bayrağım orada dikəlsin. Keçdiyi yerlərdə dağlar, yamaçlar onun hüzuruna salama gəlsin. Tarixdən qədimdir, zamandan qoca, mənim bayrağıma sancılan hilal, aləmə nur saçdı tarix boyunca, məbədlər başına tac olan hilal. Daim ucalasan savaş günündə, əskər silahı ilə səni tən görüm. Yalnız zəfər çalmış şəhid önündə, səni alqış üçün əylən görüm. Yalnız zəfər çalmış şəhid önündə, səni alqış üçün əylən görüm.